İşini bir de qeyd edeyim ki, Türkiye'nin ve İran'ın mövqeyi geniş mənada baxsaq, bir müəyyən mənada oxşarlıq sanki belə bir təsəvvür yaradır. Ama aslında yanaşma xeyli dərəcədə fərqlidir. Bu mənada ki, İran birbaşa olarak bu proseslərin arxa planında iştirakçısı kimi hesab olunur və Hizbullah vasitəsilə birbaşa Hamas təşkilatının bu prosesleri planlaştırma və bu proseslerin hazırlama mərhələsində de hətta İranın iştirak etdiyi birbaşa olarak vurgulanır. Hətta belə dolayısıyla İran rəsmiləri də bunu o qədər inkar etmirlər. Türkiyənin mövqeyi isə bir qədər fərqlidir bu mənada ki, Türkiyə haqlı olaraq təmkinli yanaşır. Daha çox müzakirələr və hörmətli Recep Tayyip Erdoğan'ın da dilə gətirdiyi beynəlxalq konferansın təşkilini demək irəli sürür. Belə bir təşəbbüsdən çıxış edir. Və mən düşünürəm ki, Türkiyə bu hadisələrin genişlənməsini qətiyyən istəmir və bunun qarşısını almağa çalışır. İran ise əksinə, İran ise bu proseslerin daha da genişlənməsinə, alovlanmasına ve açıq da şəkildə də İran hətta İsraili ve Amerika Birleşmiş Ştatlarında təhdid edir ki, yeni cəbhə açılacaq, yeni qruplaşmalar bu prosesə müdaxilə edəcək. O cümlədən də Hizbullah'a davamlı olarak dəstək verir ve bu İsrail'e karşı adımların atılmasını hətta müəyyən mənada günahlandırır ki, Hizbullah çox ləng tərpənir. Belə bir proseslərdə müşahidə olunur. O ki, qaldı Qəza bölgəsi və Fələstinlə əlaqədar olaraq ilk növbədə diqqəti cəlb edən cəhət ondan ibarətdir ki, Hamas təşkilatı Fələstin administrasiyasına tabi olmadığına görə bu gün də məsafə saxlayır. Hətta deməli Fələstin administrasiyasının rəhbəri Mahmud Abbas açıq şəkildə vurğulayıb ki, Fələstin xalqının maraqlarını Hamas belə təmin etmir və heç də bu mövqedən çıxış etmir. Və gələcək proseslərin də siyasi partiya olduğunu iddia edirlər, amma terror təşkilatı kimi də tanımırlar. Dünyada tamamilə doğru qeyd edirsiniz. Dünyada istənilən yəni dəyişiklik cəmiyyətdə yaxud regionda baş verən dəyişiklik yalnız demokratik prinsiplər əsasında və demokratik mübarizə üsulları ilə həyata keçirilməsi nəzərdə tutulur. Bu bütün beynəlxalq aləmdə qəbul olmuş qaydadır. Bu mənada Hamas sözsüz ki, yəni bundan çox uzaqlarda, çünki terror vasitəsilə, yəni düzdür o adlandırıcı bir inqilabı çevrilir, formasını tətbiq edir. Amma terror vasitəsilə bu proseslərə, bu ümumiyyətlə dəyişikliyə nail olmaq çox belə yanlışdır və təhlükəlidir. Səbir müəllim, xəritə üzərindən istəyirdim ki bir daha nəzər yetirək ki hansı ölkələrdən hazırda təhlükə var və hansı ölkələr bu istiqamətdə prosesə qoşula bilər və hansı ölkələr daha çox siyasi müstəvidə məsələnin həllində maraqlıdır. Qeyd edim ki birincisi Qəzza bölgəsi, yəni bizim tamaşaçılar üçümüzdə maraqlıdır. Qəzza bölgəsi 40 kilometr uzunluğunda, 10 kilometr enliyində bir ərazidir. Fələstin devlətinin, Fələstin administrasiyasının bir digər hissəsi, deməli, Yordan çayının qərb bölgəsindədir, qərb hissəsindədir. Və deməli, Qəzza bölgəsi Fələstin administrasiyasına tabi deyil. Bunu nəzərdə saxlamaq lazım da lazım olacaq bizim müzakirələr üçün. Bunu prosesin devamı olarak İran biz qeyd etdiyimiz kimi Hamas'ın müxtəlif vasitələrlə dəstəkləyir və İran da üstəlik də Yəmənə də təsir edir. Çünki vaxtilə əgər xatırlayırıqsa Yəməni Səudi Ərəbistana qarşı da yönəlməyə çalışırdı və müəyyən mənada nail olmuşdu İran buna. Bu mənada deməli hazırki dövrdə İsrailə qarşı İranın proksi qüvvələri Hezbollah Livanın cərbunda yerləşən Hezbollah İsrail sərhədlərinə demək raket ateşleri demek ki atır, sonra tank əleyhinə deməli qurğulardan raketlerden istifadə edir. Eyni zamanda Suriyanın müəyyən bölgələrində İranın öz belə qapalı hərbçiləri var və onlar da təlimatçıları var. Onlar da bu prosesə demək qoşulurlar və İsrail düzdür kiçik miqyasda olsa da İsrail bir neçə dəfə onların mövqelərini atəş açmışdı və onları bir qədər dayandırmışdı ki, bu proseslərə müdaxilə etməsinlər və hətta biz xatırlayırıq ki, Dəməşq aeroportunu, Latakiya aeroportunu sıradan çıxarmışdı İsrail aviasiyası bu yaxınlarda və bu mənada bir qədər Suriyanın belə bu
proseslərin müdaxilə etməsini blokluyub İsrail. Eyni zamanda İranın bu təhdid etdiyi yeni cəbhələrlə əlaqədar olaraq Yəmən dünən demək bu proseslərə müharibə elan edib. Demək Yəməndən İsrail ərazisinə doğru raketlər atılır, ballistik raketlər. Bunun təhlükəli məqamı ondan ibarətdir ki, bu ballistik raketlər İsrailin nüvə mərkəzinə yönəlib və bugün də açıqlama verib səhər-səhər Yəmən rəsmiləri ki, yəni bu tipli məhz o nüvə obyektlərini vurmaq məqsədi ilə bu hücumlar davam edəcək. Bu təhlükəli məqamdır. Eyni zamanda nəzərə almaq lazımdır. İsrail ilk dəfə olaraq müharibə şəraitində özünün ən yeni silahlarından istifadə edir və 500-900 kilometr aralığında yəni İsrail ərazisinə yaxınlaşan hədəfləri müəyyənləşdirib, onları vurmağa imkan olan o sistemlərdən istifadə edib ilk dəfə olaraq və çox uğurlu, çünki İsrail rəsmilərinin açıqlamalarına görə bildirilir ki, yəni o hədəflər çox dəqiqliklə müşahidə olunub, rahat şəkildə yəni o izlənilir və sərgili şəkildə o hədəflər vurulub. Bu öz yerində, amma yəni nüvə obyektlərini belə hədəfə almaq çox böyük təhlükəli məqamdır. Eyni zamanda nəzərə almaq lazımdır ki, Qətər bu proseslərdə kifayət qədər fəal rolu oynayır. Çünki elə illər boyu faktiki olaraq Qətər Hamasın həyatda maliyyələşdirirdi. İndi isə vasitəçi ola biləcəyini də deyirlər Qətərin proseslərdə. Çünki Qətər həm də Amerika Birləşmiş Ştatlarının belə deyək təklifi ilə, Türkiyənin təklifi ilə bu proseslərə deməli həbs olunmuş, girov götürmüş insanların azad olması prosesində Qətər kifayət qədər fəal görünür və sözün düzü müəyyən adımlar da atılıb. Bugün Hamas nümayəndələr bildirmişlər ki, o xarici, yəni əcnəbi girovları Hamas azad etməyə hazırdır. Yəni bu adımı atacaq. Məsələ bu girovlara əlaqədar olaraq düşmüşkən, onu da qeyd edim ki, İsrail birbaşa olaraq tələb edir ki, qeyri-şərtsiz bütün girovlar azad olunmalıdır. Amma Hamas təşkilatı İsrail edir ki, əcnəbi vətəndaşların bəli, azad olunacağını. Amma Hamas təşkilatı belə bir tələb irəli sürür ki, yəni əgər Hamasdan tələb edirlər ki, bütün girovları azad edilsin, onda İsrail tərəfi bütün fələstinləri, həbs olmuş fələstinləri azad etməsini belə tələb edir və bu da İsrail deməli həbsxanalarında müəyyən cinayətlərlə əlaqədar olaraq təxminən 6000-ə yaxın deməli fələstinli şəxslər var. Fələstin tərəfi iddia edir ki, əslində onların bir çoxu cinayət əməlinə belə deyək qurşanmamış şəxslərdir və heç bir səbəb olmadan məhkəmələrdə qalır. O səbəbdən də həmin şəxslərin də azad olunmasını tələb edirlər, amma İsrail tərəfinin rəyi ondan ibarətdir ki, onların azad olunması heç bir halda mümkün deyil. Çünki rəqəmlər kifayət qədər böyükdür. Təxminən 234 belə girovdan bu gün söhbət gedir, Hamasın əlində olan girovlardan. Amma İsrail tərəfində təxminən 6000-in tələb edirlər. Onu da indi müəyyənləşdirmək olar. Məsələn, ona görə Recep Tayyip Erdoğan bu məsələni gündəmə gətirir ki, yəni müzakirələrə səbəb olsun, humanitar belə bir atəşkəs rejimi yaransın ki, sonra oturaq müzakirələrdə bu məsələləri müəyyənləşdirmək nizamlayaq. Bu mənada proses kifayət qədər ciddi xarakter alır. Yetənəcə onu qeyd edim ki, Qətər bu mənada həm də Ərəb ölkələrinin belə dəstəyi ilə fəallığı artırmış olur. Burada həm də Amerika Birləşmiş Ştatlarının iştirakı məsələsi gündəmə gəlir. Onu da qeyd edim ki, Amerika Birləşmiş Ştatları beynəlxalq müqavilə əsasında, yəni İsrail-Amerika Birləşmiş Ştatları arasında bağlanmış saziş əsasında Amerika deməli İsrailin birbaşa təhlükəsizliyin qarantı kimi çıxışı edir. Və bu sazişdən irəli gələn adımları yəni atmağa çalışır. Buna görə məsələ kifayət qədər belə həm mürəkkəbdir, həm də ki, yəni ciddi xarakter alır. Nəzərə alsaq ki, Amerika Birləşmiş Ştatları bu əraziyə özünü donanmasını göndərir və burada təxminən 300-ə qədər Amerika Birləşmiş Ştatları uçaqları artıq bu regionda var. Bu da böyük bir problemə çevirir. Çünki Türkiyə bundan narazılığını bildirir. Eyni zamanda başqa region ölkələri də bu alovun daha da genişlənməsi təhlükəsini dilə gətirir. Sabir bəy, biz hazırda İsrail-Həmas toqquşmasında Yəmən və Qətərin bölgədə mövqeyindən danışdıq, amma digər bir xəbər də bayaq çıxdı ki,
Misir də Rəfah keçid məntəqəsində deməli tanklar yerləşdirib həmin əraziyə. Buna səbəb də 10 minlərlə qaçqının ora gəlməsinin qarşısını almaq məqsədinin daşıdığını bildirirlər. Hazırda Misirin mövqeyini də şərh eləməyinizi istəyərdim ki, hazırda İsrail-Həmas toqquşmasında Misirin mövqeyi hansı səviyyədədir? Sabir müəllim, 2,2 milyon əhalidən 1,4 milyonu onsuz da İsrail Qəzzanın cənubuna doğru istiqamətlənmişdi, amma qaçqın düşərgəsinin də vurulmasından sonra artıq belə bir təşviş yarandı ki, Misirə doğru bu qaçqınlar axın eləyə bilərlər. Nəzərə almaq lazımdır ki, deməli Misir hökuməti heç də Qəza bölgəsindən öz ərazisinə köç axını qəbul etmək istəmir. Yəni bunu əvvəlki dövrlərdə burada iki məqam var. Birincisi ondan ibarətdir ki, Hamas təşkilatı da Ərəb ölkələrinin liderləri də hesab edirlər ki, əgər əhali Qəza bölgəsinin müəyyən bir hissəsinə çıxacaqsa, onların geri qayıtması problemli olacaq, mümkün olmayacaq. Belə bir məqam var. Ona görə məs Misir maraqlı deyil ki, yəni həm o qaçqınlar da deməli Misir ərazisinə keçsin. Daha çox hansı istiqamətə üz tuta bilər? Buradan Misirə doğru və bu ərazidə yerləşir. Bax, buradan Qəza bölgəsindən Misir ərazisinə keçmək ehtimalı var və istəyi də var əhali, çünki o ərazidə belə toplaşır. Eyni zamanda nəzərə almaq lazımdır ki, Misir bu proseslərə kifayət qədər təmkinli yanaşır. Əgər diqqət yetirsə, məsələn, İordaniya da təmkinli yanaşır, Misir də təmkinli yanaşır. Yəni, hərbi əməliyyatlara, belə deyək də, müdaxilə etmək baxımından təmkinli yanaşır. Hətta vurulamaq istərdim ki, Hamas təşkilatı bir neçə gün bundan öncə rəhbəri ittiham etmişdi ki, Fələstin administrasiyası, yəni bu bölgədə olan, Yardan çayının qərb bölgəsində olan Fələstin administrasiyası özü belə Hamasa dəstək vermir və bunu belə bir ittiham şəklində dilə gətirmişdi. Amma Mahmud Abbas da Fələstin administrasiyası bütövlükdə onlar hesab edirlər ki, Hamas düzgün hərəkət etmədi, çünki fəaliyyəti düzgünü qurmadı və 2007-ci ildə bu ərazidə deməli bu ərazidə Hamas demək hakimiyyəti ələ aldığı üçün orada düzgün belə siyasi xəttə yürütmədi. Biz əvvəlcə qeyd etdiyimiz kimi siyasi mübarizə formasından daha çox terror mübarizə formasını seçdi. Bu da ki, Fələstin administrasiyasına da maraqlarına da istəyinə də uyğun gəlmir. Bununla əlaqədar olaraq sualımıza qayıdaraq qeyd edim ki, məhz Misir rəhbərliyi də həmin bu qaçqın axınını dayandırmaq üçün və bu prosesləri ümumiyyətlə bir növ bloklamaq üçün o silahlı qüvvələrini bu ərazilərə demək yeridib ki, bu bir növ hərbi nəzarət sistemi yaratsın. Sabir müəllim, bizim üçün maraq doğuran məqamlardan biri də bu proseslərin Cənubi Qafqaza necə təsir göstərəcəyidir. Ən azından İran hazırda müharibəyə proksi qüvvələrlə cəlb olunub deyilir və İran Azərbaycanla sərhəddədir. Ümumilikdə Cənubi Qafqazda baş verən proseslər də bir o qədər də sakit fazada deyil. Sülh sazişi imzalanmayıb Azərbaycan və Ermənistan arasında. Yaxın Şərqdə baş verən proseslər Cənubi Qafqazdakı proseslərə necə təsir göstərə bilər? Əgər doğruna da İrana da gəlib çıxarsa bu müharibə. Birincisi onu qeyd edim ki, İranın rəsmilərinin açıqlaması və müəyyən mənada təxribat xarakteri açıqlaması həm İsrail rəhbərliyini, həm də Amerika Birləşmiş Ştatlarını, Qərb ölkələrini narahat edir. Bununla əlaqədar olaraq ABŞ rəsmiləri də, İsrail rəsmiləri də birbaşa olaraq işarə veriblər ki, əgər məsələ bir qədər belə deyək, İran rəhbərliyi tərəfindən məhdudlaşdırılmasa, İranın obyektləri hədəf kimi seçiləcək və bu da böyük biz üçün də böyük bir problemə çevrilə bilər. Bu İranla əlaqədar olan məsələdir. Eyni zamanda biz bilirik ki, İran və Səudiyyə Ərəbistan dini xətlərlə Qafqaz bölgəsi ilə sıx bağlı belə bir ölkələrdir və deyək ki, bu ərazilərdə, Şimali Qafqazda baş verən hadisələrdə təhlillər göstərir ki, birbaşa olaraq məhz dini mərkəzlər tərəfindən, yəni o cümlədən Səudiyyə Ərəbistanın, İranın və başqa dövlətlərin dini mərkəzlərinin müdaxiləsi ilə bu ərazilərdə hadisələr baş verir və eyni zamanda Rusiya xüsusi xidmət orqanları, hətta Ukrayna deməli xüsusi xidmət orqanlarının müəyyən körükdürücü belə bir
xəttini də burada dünən açıqlayıblar. Demək istəyirəm, bu prosesə öyrəndik. Bizim üçün, yəni Cənubi Qafqazda baş verən hadisələrlə əlaqədə olaraq, biz üçün əsas təhlükə nədən ola bilər? Əgər İran bu proseslərə yəni, hansı bir forma cəlb olunsa, onda sözsüz üçün qaçqın axını ola bilər, onda sözsüz üçün daha belə qarışıq proseslər müşahidə oluna bilər. Bu da Azərbaycan üçün heç də yəni, əlverişli deyil. İndiki məqamda Azərbaycan daha çox təmkinli şəkildə o sülh müqabiləsinə doğru adımlar atmağa çalışır və bu prosesləri nəzarətdə saxlamağa çalışır. Bugün də əslində bu nəzarət sistemi güclüdür Azərbaycanda. Sabir müəllim, qeyd elədiniz ki, əgər İran da birbaşa olaraq müharibəyə qoşulsa, bu həmçinin bizim ölkəmizə, eləcə də Cənubi Qafqaz regionuna təsir göstərəcək. Dünən xarici kütləvi informasiya vasitələrində belə bir xəbər paylaşıldı ki, Hizbullah İranı tənqid edib və buna səbəb də Hizbullahın, daha doğrusu İranın siyasi nümayəndələri ilə Birləşmiş Ştatların siyasi nümayəndələri arasında gizli danışıqların keçirilməsidir. Yəni siz bu iddialara necə reaksiya verə bilərsiniz? Doğrudan da mı İran və Birləşmiş Ştatların siyasi nümayəndələri gizli görüş keçirib sırf Həmas-İsrail toqquşması fonunda? Hansı məsələlərlə bağlı razılığa gələ bilərlər, əgər gizli görüş baş tutarsa? Beynəlxalq münasibətlər sizinlə ümumiyyətlə istənilən kritik məqamlarda belə pərdə arxası belə təmaslar olur, müzakirələr olur və bu da ki, çox belə faktlarla sübut olunub. Əvvəllərdə və indiki dövrdə də xüsusilə. Sözsüz üçün Amerika Birləşmiş Ştatlarının və İranın nümayəndələrinin indiki məqamında müzakirə edəcəyi və razılaşdıracağı əsas məqamlar məhz bu hadisələrin demək müəyyən mənada çərçivədə qalması və girovların azad edilməsi məsələsi ilk növbədə qüvvədədir və eyni zamanda mən düşünürəm ki, Amerika Birləşmiş Ştatlarının nümayəndələri açıq şəkildə İran nümayəndələrinə bildiriblər ki, əgər İran cəlb olunacaqsa, İran üçün çox böyük fəlakətlər gözlənilir. Baxmayaraq ki, İran daima çalışır ki, kənarda qalsın, amma belə uzun əlləri ilə istər Yəməndən, istər Hizbullah, istər Suriya ərazisindən bu proseslərə müdaxilə etməyə çalışır.